Salam, mətbəx qonaqlar əzərimiz. Günərmə səmasız qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin həyət evlərində 2 mərtəbəli, möhkəm tikili, mərtəbə arası manat betonu təsils olunmuş, üstü ağla fasadla təsils olunmuş gözəl bir 2 mərtəbə evimizlə məs tanış edirəm. Xatırladım ki, hər iki tam ət daşla döşənilib və mərkəzi qaz sistemə qoşulub. Yeni Bakıda 3-cü sırada yerləşir. Ümumiyyətlə 2 sot torpaq atası üzərində inşaa olunub. Orda 2 dən evimiz mövcuddur bu orda. Solda yerimiz satışdadır, sağda yerimiz satışdadır. 4 dövrəmə qoşa daşla inşa olunub. Bir də burdan görsədim mənəsa fasad görünüşünü. Hər ikisi eyni qiymətdə 1000 azad. Burada sol tərəf ağac görək üçün əlavə torpaq saxlanılıb. Sağında da ağac görə saxlanıq əkim üçün torpaq saxlanılıb və tam yaşayış olan bir yerdir. Burdan padvola mövcuddur ki, burada. Və hasarla tikilmə, hasarla məsafəsi var, hardasa 50 sm. qaz, su, işıq mərkəzi konsumi bunlar hamısı tam qaydasındadır. Optik interneti ki mövcuddur, onda xatırladımsa. Evimizin kürsüsü hardasa 5-6 daşdan ibarətdir və pəricanlar və mənzəli ağlanı üzlənilib, evin fasadı ağlan üzlənilib, onda xatırladım. Burdan da Şuradan, yəni həyatın əsasını nəzərdə tutursam, rahatlıqına. 2 dənə, 3 dənə, 4 dənə maşın daxil olur, onda xatırladımsa. İndi isə evimizlə sizə tanış edim. Evimiz birinci mərtəbədə qonaq otağı və mətbəx yerləşir və bu gördüyünüz koridor və mətbəx istipo ilə təsiss olunub, kərmə qramit metalla üst fasadı vurulub və sağda ikinci mərtəbəyə qalxan pilləkandır. Birinci növbədə mən sizi birinci mərtəbəsinə tanış edim. Birinci mərtəbəsində mətbəx, qonaq otağı və sağda isə salon görünürdü və bir də pilləkanın altı kvadrat metr istifadə olunan bir yerdir. Bura isə evimizin mətbəxidir. Mətbəxdə gördüyünüz kimi yetərincə genişdir. Və xatırladım ki, alıcının istənilirsə bu arxadakı torpaqdan da əlavə alıcı istəsə, yəni bu evin üzərinə qata bilər. Yəni bu alıcının istənilirsədir. Burada da mətbəxə yetərincə genişdir. Hardasa 16-17 kvadrat mətbəxdir. Mətbəx mebeli yoldan savan gördüyünüz kimi burada açılı, düzlü qoqulnə hal etmir olar. Kombi sistemdə kimi çəkilib, burada hazır vəziyyətdədir və poşa daşnaq, aboylar da çox zövqlü, ürəy açan aboylardır. Sol tərəfdə isə önümüzün sanuz və sanitari qoşağıdır. Yuxarısı asma tavanla təchiz olunub. Burada da su şukadı, moykadı, montaj yeridir. Duşovoidi hamısı baydasındadır. Bax belə bir heyimizin gözəl dizayn verilib. Onu göstərim sizə. Bax belə bir gözəl bir dizayndadır. girişdə sol tərəfdə isə evimizin qonaq otağıdır ki, onu mən sizə tanıtdım. Qonaq otağı tərzib genişdir. Bax, sol tərəfdən sağ tərəfəki geniş otaqdır. Hardasa 40-50 kvadrat civarındadır. Burada elektrik və TV sistemi çəkilib, hazır vəziyyətdə. Və televizor üçün sağ tərəfində də, sol tərəfində TV stend yığılab çıxıla biləndə əlavə avadanlıqla qoya bilərsiz ki, evimiz daha gözəl görünsəsin. Aboylar da gördüyünüz kimi buram xaboylardır. Yəni fərqli bir dizayndadır dəşəməsi laminat döşəmədir. Onu xatırladımsa. Və pəncərələr gördüyünüz kimi fərqli bir pəncərədir. Yəni yerdən hardasa 20-25 sm hündürlükdədir. Birbaşa öz həyətinə baxır. Onu görsənizsə, pəncərələr də şəbəkə pəncərədir. Qoşun şüşə ilə tərciz olunmamdı. Tam da xatırladımsa, bu dərsə kondisioner əlavə olaraq xətt quraqlıb, ki, elektrik xətti quraqlıb, ki, burada da kondisioner quraşdırıla bilər və onu görsənizsə, gördüyünüz kimi şlampların içindən elektrik simi çəkir. Bağ belə bir evimizin qonaq otağı mövcuddur. Qonaq otağında da burada da görürsünüz bir dənə kombi yedə sağ tərəfdə, bir kombi sol tərəfdə mövcuddur. Bura isə evimizin pilləkandır. Pilləkan da manat betondan təsəssüs olunub. Burada da birinci mərtəbənin koridoru və mətbəxinin istəp onun kalefestiyası bax orada yığılıb. Onda xatırladım sizə. Evimiz mərtəbələrsi manat betondur. 1-ci mərtəbə demək olar ki, betondur. Bir dənə qonaq otağında beton yoxdur, amma bax koridor, mətbəx hamısı beton, pleçən beton, mərtəbələrsi beton. 4 dövrəmə qoşa daşla inşa olunub. Və xatırladım, evimizin qiyməti çox sərfəli bir qiymətə çıxıb, hətta artıq 105.000 manatda satışa çıxıb və alıcıların sözsüz ki, endirim olmayacaq. 2-ci mərtəbədə manat betonu təsir olunmadan savayı, üstü laminatla düşənilib. İkinci mərtəbə 1, 2, 3 dənə yataq otağı və sağda sanuzeldir və sol tərəfdə isə e, balkona çıxışıdır. 1-ci növbədə mən sizi yataq otağına tanıdıram. Bax belə bir yataq otağı mövcuddur. Və xatırladım ki, burdan da bax bir bir daha görsən, düz Yeni Bakı binalarıdır. Bu Yeni Bakı sol tərəf binasının qutaracağında məktəbdir. Məktəbdə Rus sektri və Azərbaycan sektri mövcuddur burada və bu sarı bina tam düz qarşısında bağça mövcuddur və ümumiyyətlə binanın altı yaşamaq üçün lazım olan obyektlər, ofislər mövcuddur, marketlər mövcuddur və evin bizin hündürlüyü 3 metr, onda xətaladımsa, və ikinci mərtəbədə yerləşən sanuzelə məhsul edim. Bax, belə bir sanuzeldir. Yəni xarici asma tavana tərciz olunub. Evimiz həqiqətən də çox keyfiyyətli tikilib. Bir də faturadımsa. Burası isə yataq otağından böyük yataq otağından biridir. Bax göylü pəncərəsin qarşısını kəsən bir maneə yoxdur. Hə qədər zövqlüdür və hər otaqda TV və elektrik xətti və internet xətti çəkilib, kom xətti çəkilib, kondisioner üçün əlavəlar, hətta buraxılıb. Burdan da yəni istəyə görə bax bu, bu torpaqdan da əlavə ala bilərsiz. Yəni alıcının istəyindən asılıdır və sonuncu ataq pula məslanış danış edim. Bir də xatırladım ki, evimizi ipotek ipoteka istə, ayrıbsa, ipotek ilə da ala bilərsiniz. Əgər ipotekada pul ayırıbsa, evimizi ipoteka ilə da ala bilərsiniz. Sənədlər vədasında da bir başqa tarla qalıq alıq satqıdır. İkinci mərtəbənin gözəl pəncərəsi var. Bir başqa burdan gördüyünüz kimi tam həyətinə baxır. Burada isə torpağın sotu, bax gördür torpağın sotu. 14-15 min manata satışa təklifə çıxıb. Yəni bu torpaq çoxdur, bahadır, yəni ucuz deyil. Onu da xatırladım sizə. Bu otaqda TV verətmə xətti mövcuddur. Kombi sistem çəkilib. O qaplar da fərqli bir dizayndadır. İndi isə sonunda sinə balkonla tanış edim. Və ikinci mərtəbəsini göstərdim sizə ağlarla özlənilib. Hamısı mənzəllər ağlarla özlənilib. Hər ki, evimiz sağdakı evimiz, soldakı evimizdə ümumilikdə 2 sot torpaq sahəsi düzənlidir. İnşallah 160 kvadrat tikinti sahəsidir. 4 otaqdan ibarətdir. Qaz, su, işıq, mərkəzi qazlı, hər şey tam qaydasındadır. İnşallah ev onu insanlar Allah təala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birincisi növbədən siz tanış ola bilərsiz və evimiz bir də xatırlam 105 min manata satışa çıxıb. Real azalan xüsusiyyətlə gözəl endirim olmaz. Ətraflı məlumat üçün zəhvrin. Kanalımıza abunə olmağı bilmə unutmayın ki, yenə satışa çıxanda məndə birinci ola bilərsiz tanış ola bilərsiz.